Salam dostlar. Bugün 22 aprel 2021-ci il tarixində keçirilmiş din buraxılış imtahanının riyaziyyat suallarının izahını verəcəm. Sürətli bir şəkildə. Baxaq birinci suala 61. Bizə üstü tənlik verilib. 2 üstü 4 üstü 1 böl x. Bərabərdir 8 üstü x böl 3. Yəni bunu birbaşa yaza bilərik. Çünki sualı görürük. Bu elir 2 üstü, üstlər bir-birinə vurulur. Yəni 4 ilə 1 bölü x bir-birinə vurulur. Olur 4 bölünsün x. Bərabərdir. 8-i yazsaq 2 üstü 3 kimi. Yəni əsasları bərabərləşdiririk ki, tənliyi həll eləyə bilək. 2 üstü 3. Onun da üstü nə var? X bölü 3. Yəni bunlar bir-birinə vurulur. Onu da bilirik. Üstlər bir-birinə vurulur. Necə ki, 2 üstü 4 ilə 1 bölü x-i vurduq. Buradan da 3 ilə 3 ixtisar gedir. Deməli, 2 üstü 4 bölünsün x bərabər olur 2 üstü x-a. Deməli, əsaslar eynidirsə, üstlər də bərabər olmalıdır. 4 bölünsün x bərabərdir x-a. Burada x bərabər deyil, 0 şərtini yazaq və bu şəkildə vuraq. X kvadratı bərabərdir 4-ə. X də bərabərdir mənfi müsbət 2-yə. Bu da eləyir y variantı. Keçdiyi növbət suala. y-2x bərabərdir mənfi 4. X üstə gəl, y bərabərdir 11. Bunu belə yaza bilərik də. y-2x olduğu kimi yazaq bunu. Mənfi 4. Bu x üstə gəl, y elə y üstə gəl x deməkdir də. Bərabərdir 11. İndi burada da tərəf-tərəfə çıxsaq. Deməli, y çıx, y 0 getdi. Mənfi 2x çıx, x. Eləyir mənfi 3x. Mənfi 4 çıx 11, eləyir mənfi 15. X də bərabər olur 5-ə. Yəni, mənfi 15 bölünsün 3. Keçdi 3-cü suala. Deyir ki, ox kəsiyinin diagonalı 13 cm, hündürlüyü 5 cm olan silindrin oturacağının radiusunu tapın. Bir dənə silindr çəkirik. Deməli, ox kəsiyi biraz yaxınlaşdıraq. Yaxınlaşdıranda misalı görmürük, amma mən sizə deyərəm nədir deyə. Deməli, ox kəsiyi bunun içindəki bu düzbucaqlıdır. Üstü, baxın, bu. Bu düzbucaqlının diagonalı elə bizim ox kəsiyimizin diagonalı olur. Yəni, D, hansı ki, daha doğrusu o diagonaldır, yəni 13 cm. Bu bizim silindrimizin diametridir. Bura diametri yazıram. Bu da bizim silindrimizin hündürlüyüdür. Baxın bura. Hansı ki bizə deyir ki 5-dir. Burada 5-dir. İndi bizə deyir ki silindrin radiusunu tapın. İndi mən burada Pifaqor yəni düzbucaqlı üçbucaqla həll eləsəm kateti tapmaq üçün nə edirəm? D-nin kvadratı bərabərdir hipotenuzun kvadratı, yəni 13-ün kvadratı çıx digər katetin kvadratına. O zaman məndə D kvadratı bərabər olar 169 çıxaq 25. D kvadratı bərabər olar 144-ə, D də bərabər olar 12-yə. Tapdığım 12 silindrin diametridir. Radiusu isə D-nin yarısına bərabərdir, yəni 6-yə. Burada da eləyir B variantı. Keçdi 64-cü sualı. Deyir ki, A çoxluğunun elementləri mənfi 3-7 intervalında olan tam ədədlərdir. Gəlin yazıq A çoxluğunun elementlərini. A-nın elementləri mənfi 3 daxildir. Deməli, mənfi 2. Mənfi 1, 0, 1, 2, 3, 4, 5 və 6. 7 daxil deyil, açıq intervaldır. Deyir ki, təsadüfən seçilmiş 2 elementdən. Demək ki, biz bu elementlərdən təsadüfən 2 element seçəcəyik. Birinin müsbət tam ədəd, digərinin isə mənfi tam ədəd olması ehtimalını tapın. Deməli, mümkün bütün halları məxrəclə yazırıq. Bu da kombinzon, sayırıq, 10 dənə element var. 10-dan 2. Və bizə lazımdır bunlardan 2 dənəsi ki, hansı ki, birincisi müsbət tam ədəd olsun. Müsbət neçə dənə tam ədədimiz var? 1, 2, 3, 6 dənə. Kombinzon 6-dan birini seçirik. Yəni, bir dənə müsbət tam ədəd olsun. Vurulsun. Mənfi dənə, neçə dənə ədəd var? Mənfi 3, mənfi 2, mənfi 1, 3 dənə. Bunlardan da yenə birini seçirik. 3-dən 1 bərabərdir. İndi kombinzon düsturlarında bilirik də. Kombinzon n-dən 1, elə n-ə bərabərdir. Yəni, 6 vuraq. 3-dən 1-də elə 3. 6 vur 3, bölünsün. Ondan 2 dənə. Düsturla yazırıq 10 faktorial bölünsün. 10 çıx 2, yəni 8 faktorial. 8 faktorial vuraq 2 faktorial. Elə 2 faktorial 2-dir. Ona görə elə 2 yazıram. Deməli, burada 10 faktorial olan 8 faktorial gedər. Burada qalar 9 vuraq 10. Deməli, 6 vur 3 bölünsün. 9 vur 10. Burada da burada ixtisar eləyim də uşaqlar 2 ilə də 10 ixtisar gedər.
burada kalır 5 düzdür. Yəni aşağıda da oldu 9 vur 5. Yəni 45-də 18. Bu da 9-a ixtisar geçsə yuxarıda qalar 2. Yuxarıda qalar 2, aşağıda qalar 5. Düzdür, 9-a ixtisar gələndə 5-də 2 deyilir, 0-10-da 4. 0-10-da 4-də D variantına uyğun gəlir. Keçdi növbəti suala. Deyir ki, Y bərabər 8x minus 7 funksiyasının qrafiki absiz oxunu hansı nöqtədə kəsər? Absiz oxunu hansı nöqtədə kəsər deyirsən, demək ki, Y o nöqtədə 0 olar. Y 0-dırsa, 8x minus 7 bərabərdir 0. 8x bərabərdir 7-yə, x də bərabərdir 8 böl 7-yə. Y də onsa 0 idi, düzdür. Yəni, 8 böl 7 və 0 nöqtəsində. Əgər ordinantı harada kəsər deyirdisə, o zaman da x-ə 0 götürəcəkdir. Keçdi. Burada hansı cavab uyğun gəldi? 8 bölü 7. Üzürsəm, 7 bölü 8 olmalıdır axı bu. Yəni, 7 bölü 8. Deməli, bu oldu 7 bölünsün 8. Deməli, 7 bölü 8 və 0 nöqtəsi. Bu da eləyir C variantı. Keçdi növbəti suala. Deyir ki, həqiqi hissəsi 24, xəyali hissəsi M. Əmsalı, xəyali hissəsinin əmsalı. Ona bərabər olan kompleks ədədin modulunu tapın. Deməli, modul ədəd necə yazılır? A üstə gəlinsin, B, İ şəklində. Düzdür. Burada da A-mız həqiqə hissə, B-mız xəyali hissədir. Onda Z-imizin modulu, bilirik nə olur? A kvadratı, yəni həqiqə hissənin kvadratı, üstə gəlinsin, xəyali hissənin kvadratı. Onda bizim modulumuz bərabər olacaq kökdə. Həqiqə hissə 24-dün kvadratı üstə gəl. B-nin kvadratı, yəni 10-un kvadratı. Bunu hesablamağa ehtiyac yoxdur. Niyə? Cavablara bir fikir verin. Hamısı, deməli, 24-dən kiçikdir. Halbuki bizim buradakı nəticəmiz 24-dən böyük olmalıdır. Düzdür. Yəni, 7 ola bilməz, 14 ola bilməz, 13 ola bilməz, 17 ola bilməz. Demək ki, bir dənə cavab qalır, o da 26. Hesablasanız uzun çəkəcək. Məntiqlə rahat tapın. Sürətli tapmaq istəyirsinizsə. Keçdiyi digər suala. Ucları, deməli, -3.2. Və 7 olan. Deməli, ədəd oxu çəkirik. Koordinat sistemi deyil, ədəd oxudur. Yəni, -3.2, -1, -2, -3. Bu da olsun, -3.2. Və B, bu A nöqtəsidir. Yaxşı, baxın, bu A nöqtəsidir. Və B nöqtəsidə neymiş? 7 imiş. 1, 2, 3, 4, 5, 6, 7. Bu da bizim B nöqtəsi. 7. İndi bunların, bu parçadır, yəni ədəd oxunda parçadır. Bu parçanın deməli, burası 0 idi, səhvələrimiz 0, -1, -2, -3, bəli, burası 0-dır, qeyd eləməmişdim bayaq. Bu parçanın orta nöqtəsi necə tapırıq? Uclarını topluyuruq, 2-yə bölürük, yəni -3.2 üstə gəlinsin, 7 bölünsün, 2. Bu da eləyir 3.8 böl 2, bu da eləyir 1.9, yəni bu parçanın orta nöqtəsinin koordinatı ədəd oxunda 1.9. Keçdik növbəti sualı. Bizə deyir ki, M, N və K çoxluqları var. Bunları birləşdirin, M ilə N-i birləşdirin, K-nı çıxın. M ilə N-i birləşdirək ilk öncə. M birləşmə N. Nəyə bərabərdir? M-in elementlərini yazırıq. Çatışmayanları N-dən əlavə eləyirik. Deməli, gözləyin, təzədən sədqəli yazacağım. M, birləşmə N. Deməli, M-in elementlərini yazıram. 47, 48, 49, 50, 51 və çatışmayanları B-dən əlavə eləyirəm. 52, 53 və 54 və 55 yazdım. Sonra deyir ki, K-nı çıx. K-nın hansı da elementləri? K-nın elementləri 53, 54, 55, 53, 54, 55, 56 və 50 və 57. Aha, bunu, yəni birləşmədəki elementlər budur. K-da budur. Çıxsaq, yəni 53-ü çıxmalıyıq, 54-ü çıxmalıyıq və 55-i çıxmalıyıq. Düzdür. Yerdə qalan elementlər hansıdır? Onların sayını istəyir bizdən. Yerdə qalan elementlər M, birləşmə N, çıx. K bərabər, qalan elementləri yazıram. 47, 48, yəni bunlar çıxmışıq da buradan. Aydındır. 56 ilə 57, onsu da yoxdur. Yuxarıda, M birləşməyində. Deməli, 47, 48, 49, 50, 51,
və 52 düzdür. Burada neçə element var? 1, 2, 3, 4, 5, 6. Bizə onsuz da bunun enini soruşurdu. Aydındır. Yəni buradakı elementlərin sayını soruşurdu. Bu da elədi 6B variantı. Keçdi 69-cu sualda. Deyir ki, tili bir deyilə bunları mən şagirdlərə izah eləyəndə yazmışam. Deməli, tili S bölünsün 3. Kökdə S bölü 3 olan kubun tam səthinin sayısını tapın. Deməli, kubun tam səthinin sayısı nədir? S bərabərdir. 6 dənə kvadrat var da. 6 dənə üz var. Hamısı da kvadratdır. Kubda. 6A'nın kvadratı. İndi tildə, yəni A'da kökdə S bölü 3'dür. Yəni 6 vuraq kökdə S bölünsün 3'ün kvadratı. Yəni A'nın yerinə bunu yazdım. Bu 3'ə də daxildir. Bu kök. Bu da eləyir. 6 vuraq S bölünsün 3. Düzdür. Kökü S bölünsün 3. Yəni kvadrat kökü apardı. 3 ilə də 6 ixtisar getdi. Oldu 2S. Aydındır. 2S də oldu A, oldu A variantı. İndi uşaqlar. Burada deməli 3 dənə sual həll edəcəyik. Bunu silirəm. Deməli, keçirəm öbürsü sual. Öbürsü sual da nə deyir? Deyir ki, mərkəzi O nöqtəsində olan, yəni mən bu sualı artıq bilirəm, bir dənə çevirə çəkirəm. Mərkəzi O nöqtəsində olan A, M, B qövsü var. Deməli, mərkəzi bucaqda, deməli, olsun A, O, B. Baxın, bu şəkildə A, O, B. Bu da N-dir, burada balaca bir dənə. Bu A, N, B, A, M, B qövsünün dərəcə ölçüsü, yəni bura 60 dərəcədir, deyir. Radius 7-dir, deyir. Bu da onda 7 olacaq, bu da. Düzdür. A, B və tərini tapın. İndi uşaqlar, bu 60 dərəcədirsə, bərabər yanlı üç bucağın təpə bucağı 60-dirsa, bu bərabər tərəfli üç bucaqdır. Niyə? Bu 60-dirsa, geriyə qalır 120. Bərabər tərəfli üç bucaqdır axı. Oturacaq da A, B-dir. Onda oturacağı bir çiçik bucaqlar bərabər olmalı. 120-ni də 2-yə böləndə deyir 60-60. 60-60. Aydındır. Yəni bu bərabər tərəfli 3 bucaqdır. 60 yaxşı yazın. 60-60. Deməli 7-7 burada olacaq 7. Aydın oldu. Bizdən deyil AB vətərini istəyirdi. AB vətərini olacaq 7 sm. Aydın oldu. Keçdi 71-ci suala. 71-ci sualda deyir ki 2 kosinus x üstə gəlinsin. Bunu silirəm. Qarışmasın. Başqa qələm götürüm. Deyir ki, 71-ci sualda 71. Deyir ki, 2 kosinus x üstə gəl kökdə 3 bərabərdir 0-a. Yox. Sinus 3 pi-yə. Misal özü belədir yəni. Sinus 3 pi-yə. Biz də bilirik ki, sinus pi-nin misillərində, yəni pi-nlərin hamısında 0 olur. Yəni 2 kosinus x üstə gəl kökdə 3 bərabərdir 0. Onda deməli bizim 2 kosinus x-imiz bərabər olur mənfi kökdə 3-ə. Kosinus x-imiz də bərabər olur mənfi kökdə 3 bölünsün 2-yə. İndi biz burada kosinus x bərabər a tənliyini həll edəcəyik. Buradan x-i nə tər tapıram? X bərabər olduğu mənfi müsbət arc kosinus mənfi kökdə 3 bölünsün 2 üstə gəlinsin. 2 pi k. Yəni kosinusun dövrü. İndi buradan da biz bilirik ki arc kosinusda bir də arc katangensdə bunun yerinə nə yazırıq? Pi minus yazırıq. Nə? Arc kosinus kökdə 3 bölü 2, yəni müsbəti. X bərabərdir mənfi müsbət pi minus arc kosinus kökdə 3 bölü 2-ni harda alır? Kosinus 30-da. Düzdür. Pi bölünsün. Yəni bunu pi bölünsün 3 yox. Elə arc birinci düstur kimi yazıq. Kökdə 3 bölü 2. Sonra dərəcəsini yazarıq. Kökdə 3. Kökdə 3-dür bu yaxşı. 3 bölünsün 2. Üstə gəlsin 2 pi k. Bunu biraz yığcamlaşdıraq. Onda olur x bərabərdir mənfi müsbət mənfi müsbət deməli pi minus pi bölünsün 3 yazım nəsə oldu yazma. Üstə gəlsin nöqtədən bağlanırıq hələ. Üstə gəlsin 2 pi k. İndi olur nə? Mürtəzəni burada bağlamalıyıq uşaqlar. Baxın burada. Burada yox.
x beraber olur mənfi müsbət 1'den 1 bölü 3 çıxanda 1 bölü 6'dır. Kökdə 3 bölü 2'ni 1 bölü 6'da alır. Mən niyə bura 1 bölü 3 yazmışam? 30 dərəcədə. 30 dərəcədə pi bölü 6 da xı. Bu da eləyir 5 pi bölü 6. Üstə gəlinsin 2 pi k. Aydındır. 5 pi bölü 6 üstə gəlir 2 pi k. Buradan hansı variantı uyğun gəlir bilmirəm. Amma həl belədir. Geçdiyi növbəti suala. Deyir ki, 6 ədəd eyni metal pulun kütləsi 15 qramdır. 6 ədəd. Düzgün yazmaya çalışım. 6 ədəd eyni pulun miqdar 6 ədəd eyni metal pulun kütləsi 15 qramdır. 15 qram. Və 14 belə ədədi soruşur. 14 belə ədəd x qram olacaq. Burada vursaq tənasüblə düz mütənasibdir də bunlar. Düzdür. 6x bərabərdir 14 vur 15. X də buradan bərabərdir. 14 vur 15 bölünsün 6. Deməli 6 ilə 14 ixtisar gedir. Burada qalır 7. Burada qalır 3. 3 ilə 15 ixtisar gedir. Burada qalır 5. Bu da eləyir 35 qram. 35 qram da uyğun gəlir B variantına. Keçdik. 74. Uzunluğu 10 olan parça müstərini kəsir. Deməli bunu biraz yığcamlaşdıraq. Deməli bu bizim olsun müstəvimiz. Paralelogram şəklində çəkirəm. Deməli, uzunluğu 10 olan bir parça. Necə çəkək, belə çəkək. Gəldi burada, deyək ki, kəsdi, keçdi digər tərəfə. Belə. Belə. Və bizə deyir ki, müstəviyə parçanın uclarından, müstəvidən məsafəsi 2 və 4 olarsa, deməli, bu olsun bizim A-mız, bu da bizim olsun B-miz, bu da bizim olsun O-muz. Deməli, A-dan müstəviyə kimi məsafə, bura yəni, 4 santimetr olsun. Və B-dən də müstəviyə kimi məsafə olsun 2 santimetr. Bizə deyir ki, bu parçanın müstəvi üzərindəki proyeksiyasını tapın. Yəni, baxın, bunu istəyir bizdən. Bu qırmızı ilə göstərim. Baxın, bizdən istədiyi budur. Bu uzunluq. İndi nə edəcəyik biz? Deməli, AB 10-dur, düzdür. Bunu oxşarlıqla da eləmək olar. 2 bucağın oxşarlığı ilə. 3 bucağın, 2-3 bucağın oxşarlığı ilə də. Bu olsun bizdə A1, bu da olsun bizdə B1. Deməli, biz bunu tamamlasaq düz bucaqlı üç bucağa. Baxın, bu şəkildə çəkirəm. Bura qədər. Ay, nə oldu? Düz bucaqlı üç bucağa tamamladım. Baxın, elə bunun BB1-i, elə AA1 uzunluqda çəkdim. Və bura 2-dir daha düzdür. Bura 2. Burada 4 idi də. Yəni, toplam A. Burada olsun C nöqtəsi. AC-miz oldu. Toplam 6. Bəli. AC-miz 6. AC 6. Və bu düz bucaqdır, yaxşı. Düz bucaqdır. Çünki perpendikulyar çəkmişəm. Bu C bucağının qarşısındakı tərəf AB. Bu da bizə verib özü 10. Onda biz nəyi tapmalıyıq? AB1-i. AB1, yəni bizdən misalda istənəndir. Əslində biz burada BC-ni tapsaq, elə AB1 B1-i tapmış olacağıq. Aydındır? Yəni biz bu 3 bucaqda, baxın, başqa rənglə göstərim. Baxın, bu düz bucaqlı 3 bucaqda BC-ni tapsaq, elə BC bizim A1, B1-imizə bərabərdir. Yəni, parçanın proyeksiyasına bərabərdir. Deməli, burada bizim BC-imiz olacaq nə? Pifagor teoremi ilə hipotenuzun kvadratı, yəni onun kvadratı çıx 6-nın kvadratı, digər katetin kvadratı. Bu da eləyəcək 100 çıx 36, bu da 64, bu da bərabər olacaq 8-ə. 8 də hansı cavaba uyğun gəlir? Yəni, dediyim kimi, bura elə 8 olacaq. 8, yəni variant yoxdur. Keçirik növbəti sualı. Deyir ki, A düz bucaqdır, B kör bucaqdır. Bu C-nin dərəcə ölçüsünü ala biləcəyi ən kiçik tam qiyməti tapın. İndi uşaqlar, fikir verin. Mən bura yazsam, bucaq B çıx 90 dərəcə, yəni A-nın yerinə bunu yazıram. Üstə gəlsin bucaq C bərabər 260 dərəcəyə. İndi burada bucaq B kördür deyir. Bucaq B üstə gəlsin, bucaq C bərabər 260 üstə gəl 90 eləyəcək 500, 500 nə idi? 350, düzdür? 350, indi mən burada B-yə yaza bilərəm 90 və 180 arasında bir qiymət, düzdür? Amma mənə deyir ki, C ən kiçik olsun. Məsələn, C-yə mən 1 verə bilmərəm, düzdür? Kiçik olsun dediyinə görə. Çünki B 90-dan böyük almalıdır. Daha doğrusu 90-dan böyük, yəni 1 versən,
S-yə B olacaq 349. Elə şey ola bilməz axı. Yəni B-yə verə biləcəm ən böyük qiyməti verirəm ki, S kiçik alım. B-yə verə biləcəm ən böyük qiymət 179-dur. Düzdür. Yəni kor bucaq olsun deyə. Üstə gəlsin bucaq S bərabərdir 350-yə. İndi bucaq S bərabərdir 350 çıxaq 179. O da eləyir nə? 179 çıxanda 100 100 neçə eləyir? Bir dəqiqə 350 çıx 179. 1 14-dən 7 çıxanda 7, 3-dən də 2-dən də 1 çıxanda 171. 171 dərəcə. Deməli bizim C bucağımızın ala biləcəyi qiymət 171 dərəcədir. Ən kiçiyi bunu ala bilər yəni. Keçdiyi növbət sualla motorlu qayıq çayın axını ilə 45 gedir. Deməli düşünün ki bu çaydır uşaqlar. Bu çaydır. Bu istiqamətdə gedir çay. Yaxşı. Burada bir dənə qayıq var. Qayığı qırmızı ilə göstərim. Qayıq var. Bu qayığın uşaqlar, bu qayığın sürəti çayın axını istiqamətində bu şəkildə. Çayın axını istiqamətində sürəti olur. Deməli V qayıq üstə gəl, yəni qayığın öz durğun sudakı sürəti üstə gəlsin V çay. Çayın sürəti. İndi əgər biz çayın axınına qarşı gediriksə, çayın axınına qarşı gediriksə, çayın axını belədir. Axına qarşı gediriksə, bu şəkildə gediriksə, onda bizim qayığımızın sürəti olacaq. Qayığımızın durğun sudakı sürəti çıxılsın çayın sürəti və çay. İndi bunu bax bu sürətlə bizə deyir ki, motorlu qayıq çayın axını ilə 45 gedib. Bax bu sürətlə bu 45 gedib. 45 kilometr gedib. Aydındır? 45 kilometr gedib. Bu sürətlə bu gedib 9 kilometr. Aydın oldu. 45 kilometr bu sürətlə gedibsə, məsələn bizdə burada nə istəyir? Qayığın durğun sudakı sürətini istəyir. Yəni bunu istəyir. Bunu. Baxın bu bizdə x olsun. Yəni bu 45 kilometri x plus 3 ilə gedib. Düzdür? Çünki çayın sürəti 3-dür. X plus 3 ilə gedib. Çayın axınına qarşı x minus 3 ilə gedib. Baxın 3 burada verib özü. İndi bunların yəni biz bilirik ki, gedilən yolu sürətə böləndə zaman eləyir. Bu iki zamanın cəmi, yəni bununla bunun cəmi bizə 4 saatı verməlidir. Aydın oldu? Yazıram. 45 biraz belə yazaq. Deməli 45 bölünsün x üstə gəlsin 3. Üstə gəlsin ikinci zaman dilimimiz nədir? 9 bölünsün x minus 3. Yəni çayın axınına qarşı bərabərdir 4 saada. İndi biz burada ne ki, həll edib x-i tapacağıq. Hansı ki, x qayığın durğun sudakı sürətidir. Məxrəcləri bərabər olan kəsirlər kimi toplasaq. X minus x plus 3. Buraq belə eləyim. X plus 3. Buraq x minus 3. X plus 3. Buraq x minus 3. Yuxarıda da nədir? 45x. 45x. Çıxaq 135. Yəni 45-i x minus 3-ə vurdum da. Üstə gəlsin. Yox. Üstə gəlsin. 9x. 9 vuram x plus 3-ə. Üstə gəl 27. Bərabərdir 4-ə. İndi bunu da həll eləsək. 45x ilə 9x eləyəcək 54x. Üstə gəlsin. Yox, 135 ilə 27 eləyəcək, mənfi 135 ilə müsbət 27 eləyəcək, çıx 109. Düzdür, 109, bəli, 109. Deməli, bölünsün x kvadratı, çıx 3-ün kvadratı, yəni 9 bərabərdir 4-də. Burada hər şeyi düz yazmışıq, 135 üstə gəlməkdir. İndi çarpaz vursaq, buradan yazıq, baxın, buradan yazıram. Deməli, 54x54x deməli çıx 109 bərabərdir 4x kvadratı minus 36-yə. İndi biz hamısını digər tərəfə keçirsək 4x kvadratın yanına 4x kvadratı çıx 54x 109 ilə 36 eləyəcək üstə gəl 72
Bərabərdir 0-a. Hər tərəfi 4-ə bölmək olmur. Bütün hədləri 2-yə bölək. 2x kvadratı çıx 27x. Üstə gəl 36 bərabərdir 0-a. Diskriminant tapsaq, b kvadratı, yəni 27-nin kvadratı çıx 4 alsə, yəni çıx 4 vur 2 vur 36 bərabər olur. 27-nin kvadratı eləyir 729, 4 vur 2 vur 36-da neçə eləyir? 8 vuraq 36. 36, harada yazıq, burada yazıq, 36 vuraq 8 eləyəcək 288. 288, tamam. D bərabər olur 441-ə. Aha, x1-i tapa bilərik artıq. x1-imiz bərabər olur mənfi B, yəni 27 üstə gəl kökdə D, yəni kökdə 441 bölünsün 2A, 2 vur 2. Yəni 27 üstə 21 gəlir, eləyir 48 bölünsün 4, eləyir 12. Bu bizim qayığımızın sürətlərindən biri. İkincisi nə ola bilər? Ola bilərmi? Baxaq. X2 bərabərdir 27. Diğer düsturu yazıram da kök düsturunu çıx 21 böl 4. Bu da eləyir 6 böl 4. Bu da eləyir 1,10'da 5. Baxırıq. 1,10'da 5 çayın sürətdə 3'dür. Deməli, bu çayın axını istiqamətində yol alıbsa 9 kilometr. Demək ki, bu cavabı götürə bilmərik. Çünki bu cavab çayın sürətindən kiçikdir. Yəni bu o deməkdir ki, qayıq hərəkət edə bilməyəcək. Amma qayıq hərəkət edib axı 9 kilometr gedib. Düzdür? Çayın axınına qarşı. Ona görə bu cavabı götürmürük. Burada da cavab olur 12. 12 kilometr böl saat yəni. Belə. Növbəti suala. Şəklə əsasən 3 sinus alfa çıxaq. 2 kosinus. 2 kosinus. Alfanı tapın deyir. Burada çıxdı yəni. Uşaqlar burada bir düz bucaqlı 3 bucaq var. Yəqin ki. Görürsünüz. Baxın. Bu 3'dür. Baxın buradan bura kimi məsafə 3'dür. X-in üzərində göstərilib onsuzda. Bizə lazımdır. Nə? Digər katet. Və bunun qiymətini hesablamaq üçün, yəni biz sinus alfa, kosinus alfa lazımdır. Ona görə biz sinus alfanı tapmaq üçün nə edirik? Sinus alfa bərabərdir qarşıdakı katet bölünsün hipotenuz. Hipotenuz burada radiusa bərabərdir. Elə bu da radiusdur gördüyünüz kimi. O zaman bu da elə 5 olacaq. Fikir verin. Aha, buradan bura kimi də radiusdur. Buradan bura kimi də radiusdur. Bu da radiusdur. O zaman hipotenuz ilə radiusa bərabər olduğuna görə olacaq bura 3, bura 5. Deməli bura 4-dür da. 4, 3, 4, 5. Pifaqor üç bucağı. O zaman bizim sinus alfamız 4 bölünsün. bölünsün 5 olacaq. 4 böl 5. Kosinus alfamızda bitişik katetimin hipotenuza nisbəti, yəni 3 bölünsün 5. İndi biz yerinə qoysaq 3 vuraq sinus alfa, yəni 4 böl 5. Üstə gəlsin 2 kosinus alfa, yəni üstə gəlsin, yox, niyə üstə gəl, çıx. 2 kosinus alfa da yəni 3 böl 5 nəyə bərabər olur? 12 böl 5. Aha, çıxaq 6 böl 5. Bu da eləyəcək, məxrəclər bərabər olan kəsirdir, 5-də 6, yəni 1 tam 10-da 2. Ya 5-də 6, ya da 1 tam 10-da 2, ikisi də eyni şeydir. 3 ardıcıl natural ədədin cəmi 63-dür. Bu ədədlərdən ən kiçiyi ilə ən böyüyünün hasilini tapın. 3 ardıcıl natural ədədin cəmi. Deməli, birincisi olsun n, üstə gəl. İkincisi olsun 1 vahid böyük, yəni n üstə gəl, 1 ardıcıl gedir axı. Üçüncüsü də olacaq n üstə gəl 2. Yəni, bundan böyük bir vahid böyük. Bu da bərabərdə 63-ə. 3N üstə gəl 3 bərabərdə 63. 3N bərabərdə 60-a. N də bərabərdə 20-yə. Ən kiçiyi 20-dir. Ən böyük də N üstə gəl 2, yəni 22-dir. Deməli, bizə də ən böyüklə ən kiçiyinin hasilini istəyir. 20 vuraq 22. Bu da eləyir 440. Cavab 440. Keçdik 16-cı sualı. Loqarifma verib bizə. Loqarifma. Kubu, loqarifmanın kubu. Yəni, biz belə yaza bilərik də, loqarifma 3-cü. Bunu da əslində 3 üstü 2-də 1 kimi yaza bilərik. Düzdür. 3 üstü 2-də 1 kimi yazıram. Bu loqarifma 2 əsasdan 8-də 3-ə bərabərdir, bilirik də. Düzdür. Yəni, 2-nin hansı övvət 8-də 3. Bunun yerinə 3 yazırıq. Deməli, bura yazırıq 3. Deməli, bu 2-də 1 əsasın... Üstü qarşıya necə keçir?
Yəni 1 bölünsün kimi keçirdiniz. 1 böl, yəni 1 bölünsün 2 kimi. Loqarifma 3 əsasdan 3 olur. İndi bunun da kubu var. Baxın, bu kuba. Yəni mən buradan, baxın, bunun kubu yazmalıydım. Ey, yoxdur, indi yazım bunun kubu. Yəni bu 3-ü yazmamışdım. Baxın, bunu yazmamışdım. Hə, heç nə. Burada loqarifm üçəsindən 3 dərbular gedir, 1 olur. 1 bölünsün 1 bölü 2 də eləyir 2-yi. Yəni 2-nin kubu qalır sadəcə mötərizənin içində. 2 qalır, onun da üstündə, yəni kub. O da eləyir 8. Cavab 8. Keçdi 17-ci sual. 17 deyil əslində bu. Çünki biz bir dənə səhifədə 3 dənə misal eləmişdik. Yəni 20-ci sualdır bu. Səhv eləmirəmsə. Deməli 9 üstə gəlsin, kökdə 77 bölünsün, kökdə 11 üstə gəlsin, kökdə 7-nin kvadratı. İndi bu nə olacaq uşaqlar? 9 üstə gəlsin, kökdə 77-yə heç nə eləyəmirəm, olduğu kimi qalır. Məxrəcdə də bunun kvadrata yüksəldirəm, eləyir 11 üstə gəlsin, 2 vuraq. Eyni kökün altında yazıram, onsuz da 2-ci dərəcədən, 2-ci dərəcədən də hər ikisi 11 vuraq 7. 11 vuraq 7 yazdım. Üstə gəlsin. Kökdə 7-nin kvadratı, yəni 7. Bərabərdir. Olur. 9 üstə gəlsin. Kökdə 77. Bərabər. Aşağıda da olur. 18. Yəni 11-lə 7. 18 üstə gəlsin. 2 kökdə 77. İndi mən görürəm ki, aşağıda 2-ni vuruq kimi mürtəzə xaricinə çıxarsam, elə surət alınır. 9 üstə gəl, kökdə 77 alınır. Aha, orada da yuxarıda 9 üstə gəlsin, kökdə 77 var, var. İxtisar gedər, onlar nə alınır? 2-də 1. Cavab olur 2-də 1. Və ya 0-da 5. Keçdi növbəti suala. Növbəti sualda bizə bir həndəsi silsilə verilib, B7 kökdə 3-dür deyir. Baxırıq ki, baxın, bu B7 indeksi 6 ilə 8-in ortasındadır. Yəni, belə bir qaydamız var. M üstə gəlsin, N bölünsün 2. Bərabərdirsə K-ya, onda həndəsi silsilə bu qayda var. BM vuraq BN bərabərdir BK-nın kvadratına. Aydın oldu, yəni nə? B6 vuraq B8 bərabərdir B7-nin kvadratına. Yəni B7-də bizdə kökdə 3 daxı, yəni 3-ə. Və B5-də vur B9, bunlar ikisi də bu şərti ödəyir. 6 ilə 8-də, 5 ilə 9-da. Bu da bərabər olur, yəni B7-nin kvadratına, bu 7-dir. Bu da bərabər olur 3-ə. İndi bunların hamısının hasili nə olacaq? Bu 3, bu da 3. Yəni 3 vur 3, bir də B7 var ortada. Bərabərdir 3 vur 3 və B7, yəni kökdə 3. Bu da eləyir 9 kökdə 3. 9 kökdə 3-də Y variantına uyğun gəlir. Keçdik. Növbəti suala deyir ki, sahəsi 6 olan, perimetri 18 olan paralelogram. Xarici oblasının da tərəflərinin üzərində əmələ gələn kvadratların sahələri cəmini tap. İndi deməli, mən nə çəkməliyəm? Paralelogram çəkməliyəm. Çəkək paralelogram. Deməli, bu paralelogramı burada çəkməyim, burada çəkim. Aha, bu paralelogramın deyir, sahəsi 6-dır. Yəni, bura A-dirsə, bura B-dirsə, bucağı da, iti bucağı da, yəni burada 30 dərəcədir. O zaman sahə olacaq nə? A vur B vur sinus 30, düzdür. Yəni, bu da bərabərdir 6-ya. O zaman AB bərabərdir 6 bölünsün. Sinus 30-a düzdür. Və yaxud da sinus 30 2-də 1 deməkdir. Yəni, 6 vur 2 eləyir də. Niyə sizin bilirsiniz? Sinus 30 2-də 1-dir. 6-nı da 2-də 1-ə böləndə əslində 2-yə vurmaq deməkdir. 12. AB 12-dir. Tapdıq. AB bərabərdir 12-yə. Deyir ki, perimetri 18 cm. Perimetri necə tapırıq paralelogramın? 2 vuraq. 2 vuraq. A üstə gəl B. Düzdür. Bu da eləyir 18. Onu da A üstə gəlsin. B-miz də eləyir 18-i 2-yə böləndə 9-a. Deməli, biz bunları əldə elədik. A üstə gəl B 9 və A vur B 12. Bizə nə istəyir? Deyir ki, xarici oblasında tərəflər üzərində kvadrat var. Yəni, baxın, sanki bu şəkildə. Burada bir dənə kvadrat var. Bu şəkildə kvadrat var. Burada tərəf nədir? 2, 5. 2, 5. Burada bir dənə kvadrat var. Yaxşı. Bunların hər tərəfində, yəni bu paralelogramın hər tərəfində kvadrat var və bu kvadratın bizdən kvadratların sahələrinin cəmini istəyir.
Baxın, bu tərəfdəki kvadrat və burada da belə bir kvadrat var. Aydın oldu. Bu kvadratların bizdən nə istəyir? Sahilər cəmi. Bura nə olacaq? S bərabərdir B kvadratı. Bu olacaq S bərabərdir. Yəni bura A kvadratı. Bu da yenə B kvadratı. Bu da yenə A kvadratı. Bunların cəmini bizdən istəyir. Yəni S bizdən bunu istəyir. A kvadratı, üstəgəl A kvadratı, üstəgəl B kvadratı, üstəgəl B kvadratı. Qısacası, yəni 2 vuraq A kvadratı, üstəgəl B kvadratını bizdən istəyir. Biz də bilirik ki, müxtəsər vurma düsturuna əsasən biz bunu açsaq, A üstəgəl B-nin kvadratını açsaq və yaxud da alınma ilə də tapa bilərik. Birbaşa alınma ilə tapaq. Yəni 2 vuraq A kvadratı, üstəgəl B kvadratı düsturuna nəyə bərabərdir? A üstəgəl B-nin kvadratı çıx 2AB. Düzdür. Bu da bərabərdir. Deməli, 2 vuraq. A üstəgəl B-nin kvadratı. A üstəgəl B bizdə var. 9. 81 çıxaq. Deməli, AB-də nədir? 12. 2-yə də vuradığımızda 24. İndi. Deməli, 2 vuraq. 81-dən 24 çıxanda eləyir. 57. Bu da eləyir 114. Cavab olur, yəni bu kvadratların cəminə 114. Aydın oldu. Keçdik. Uşaqlar, belə bir funksiya verir bizə. Deyir ki, y bərabərdir 3x kubu çıx x kvadratı funksiyasının qrafikinə. X0 bərabərdir 3, x bərabərdir 3 nöqtəsində çəkilən toxunanın bucaq əmsalını tapın. Yəni, bu bir əyridir. Bu əyriyə x0 bərabər 3 nöqtəsində toxunan çəkilib. O toxunanın bucaq əmsalını soruşur. Onu da biz tapılma qaydasını bilirik. Y bərabərdir fx-ın törəməsi. Fx, yəni budur da uşaqlar. Yəni bu əslində fx-dir. Yəni, x tanslı funksiya y-nə fərqi var. Yəni bizdə yəni k bərabər olacaq f törəmə yəni 3. Törəməsini tapacaq, sonra yerinə 3 qoyacaq. İndi gəlin yazaq. F törəməni tapaq birinci, yəni y-in törəməsi, elə f-in törəməsi deməkdir. Fx-ın törəməsi. Y, fx, eyni şeydir. Bu eləyəcək 3, x-ın kubunun törəməsi eləyəcək 3, vuraq 3, yəni 9, x-ın kvadratı çıx 2x. Və indi f nəyi tapmalıyıq? Yəni k-mız bizim nəyə bərabərdir? Həmən nöqtədə f-in törəməsində, yəni k bərabərdir, bizə verilən nöqtə 3-dür. F törəmə 3. Bu da eləyir 9 vuraq 3-ün kvadratı çıx 2 vur 3. K-mız bərabər olur 81 çıx 6-ya. Bu misal bəzi uşaqlar tərəfindən fərqli, bəzi uşaqlar tərəfindən fərqli verilib. Bəzi, yəni burada 2x kvadratı mı, yoxsa 9x kubu mu, yəni yəni fərqli verilən, yəni uşaqlar fərqli yadlarında saxlayıblar. Nəysə, əsas odur bu cür eləyirsiniz. 81-dən də 6 çıxanda eləyir 75. Bu da belə. Növbəti sual. Bizə A 3 kvadrat üçədlisi, B verilib, C verilib və bizə bu misalda belə bir dairələr verilib uşaqlar. Eylir Venn diaqramı daha doğrusu. Bu elə ki, bizim A-mızdır, bu bizim B-mizdir, bu da bizim C-mizdir. Burada verib bizə x üstəgəl A, burada da verib bizə x üstəgəl B və burada da bizə C verdi. Bizdən nəyi soruşur? A, B, C hasil. A vur, B vur, C-ni soruşur. Baxaq. İndi aşağı uşaqlar, biz A-nı vuruqlarına ayırsaq, A bərabərdir x kvadratı. Çıx 2x, çıx 8. Bunu V teoreminə görə ayırsaq, hansı ədədləri toplayanda 2-yi vuranda mənfi 8 eləyir. Bu ədədlər olacaq 4 ilə mənfi 2. Düzdür, yəni köklərimizdən biri 4-dür, x çıx 4, bir də mənfi 2-dir. Yəni x çıx, mənfi 2, x üstəgəl 2. Düzdür, vuruqları ayırmağı zaten bilirik, yəqin ki, bilməliyik. İndi uşaqlar, gəldik B-yə. B-miz də olacaq. Buradan x kvadratı mərtəzi xaricinə çıxarsam, x kvadratı çıxanda olur nə? X üstəgəl 2. Çıx, oradan da 9-u çıxarsam, buradan da x üstəgəl 2. X üstəgəl 2-ni də çıxarsam, x üstəgəl 2, ortaq vuruq kimi də. X kvadratı çıx 9. X kvadratı çıx 9 da nə deməkdir kvadratlar fərqi ilə? X minus 3, x plus 3. Düzdür.
Yazdıq. Keçdik S-yə. S-nin də heç bir şey yoxdur hələ ki. Bildiklərimizi bir yazaq hələ. Deməli uşaqlar, burada x üstəki A-dır. Biz də burada bir şərt də verməliyik. A, B-si müsbət ədədlərdir, pozitiv ədədlərdir bir şey deməlidir. İndi və yaxud natural ədədlərdir. Bu şərt daxilində götürsək, bizim A ilə B və B ilə ortaq olan x üstəgəl 2-miz var. Düzdür. Yəni, burada A-mız olacaq 2. Yəni, ortaq daxı. Deməli, A-nı tapdıq 2. Ortaq olan çünki buydu. Sonra, B ilə S-də də ortaq olan, bura yaza bilərik də, A-da nə qaldı? X minus 4. X minus 4. B-də nə qaldı? Deməli, x minus 3 və x plus 3. Yəni, təbii ki, x minus 3 bura olmaz da, düzdür. Demək ki, x minus 3 buradır. X plus 3 də bu. Deməli, B ilə bərabər oldu 3-ə. İndi qayıdırıq S-ni tapmağa. S-də biz etmişdik ki, x kvadrat üstəgəl 8 minus 3. Yəni, biz buradan tapdıq ki, S-nin vuruqlarından biri 3-dür. S-nin vuruqlarından biri 3-dürsə, S-nin özünü yazıram təkrar. Yəni, S-nin çox ədlisini yazıram. S, balaca S deyil, amma bu böyük S. X kvadrat üstəgəl S-X çıx 3. Deməli, vuruqlarından biri nədir? Deməli, x üstəgəl B. Yəni, burada kök əslində mənfi 3-dür. Yəni, x minus 3. Deməli, x minus 3. Deməli, x minus 3 köklərindən biri mənfidirsə, mənfi deyirəmsə, yəni x minus minus 3, yəni x plus 3. Çaşmalıdır inşallah. Köklərdən biri x plus B. Yəni, köklərdən biri mənfi 3. Digər isə nə olmalıdır ki, vuranda mənfi 3 eləsin? 1. Yəni, x minus 1. Aydın oldu. Bu olur bizim. Burada x minus 1-imiz. Burada, yəni, senin digər vuruğu. Əslində, mənə sadəcə bunlar lazım idi. Nə? Yəni, burada Cx lazım idi mənə. Yəni, x kvadratı üstəgəl 2x çıx 3. Yəni, C, bax, bu idi. C də bərabər də 2-yə. İndi bunların hamısını bir-birinə vuranda 2 vur, 3 vur, 2 nəyir? Buradan yazım. A, B, C bərabər olur. 2 vur, 3 vur, 2. Yəni, 12-yə. Cavab 12. Keçdi. Deməli, mənə axırıncı sualda belə bir bərabərsizlik verir. Mənfi 2 kiçikdir x, x də kiçikdir, bərabərdir 4. Bizə deyir ki, burada y-in ala biləcəyi qiymətlərin cəmini tapın. Yəni, y də əslində bir bərabərsizlik şəklindədir. Məsələn, bura A, bura B. Burada y-in ala bildiyi qiymətləri tapıb cəmləmək lazımdır. Amma ilk öncə y-i bu hala gətirmək lazımdır. Necə gətirəcəm? Bu, bizdə bərabərsizlik şəklində düzdür. Mən bax, buradakı x-i y-lə əvəz eləsəm, eləyə bilərəm. Necə? Buradan. Orada x-i y-lə əvəz eləsəm, yəni bu hala, bu belə bir bərabərsizlik almış olaram. Necə yazaq? Yazaq. Deməli, mənfi 3x-i digər tərəfə keçirə bilərəm də düzdür. Olur nə? 2y üstəgəl 4 bərabərdir 3. X-a. İndi buradan da x-i tapsam, baxın, buradan x-i tapsam, y-lə əvəz eləmiş olacam. X bərabərdir 2y üstəgəl 4 bölünsün 3-ə. Düzdür, x-i tapdım. İndi gətirirəm bu x-i, qoyuram, baxın, burada yerinə. Olur nə? Mənfi 2 kiçikdir. 2y üstəgəlsin 4 bölünsün 3, o da kiçik bərabərdir 4-dən. Aydındır. Belə deyək. İndi uşaqlar, mənə y-i tək lazımdır. Gəlin, hər tərəfi 3-ə vuraq. Yavaş-yavaş addım-addım təkliyək y-i. Hər tərəfi 3-ə vursam, 20 mənfi 6 kiçikdir. 2y üstə gəlsin 4-dən. O da kiçik bərabərdir 12-dən. İndi hər tərəfdən 4 çıxsam, yəni növbətdə addımda y-i təkləmək üçün. 2y qalır, kiçik bərabərdir 12-dən 4 çıxıram 8, mənfi 6-dan 4 çıxıram, mənfi 10. Növbətdə addımda isə 2-yə bölürəm. Bu arada, burada belə yazmalıyam. mənfi 10. Aha. İndi hər tərəfi 2-yə bölsəm, y kiçik bərabərdir 4, böyükdür mənfi 5-dən. Hər iki tərəfi 2-yə böldüm. İndi y-in burada ala biləcəyi qiymətləri hansılardır? Y ala bilər. y ala bilər. Mənfi 5 ala bilməz, mənfi 4 ala bilər. Burada cəmini istəyir də. Düzdür, y-in birbaşa cəmini yazaq istəyirsiniz. Mənfi 4 ala bilər, üstə gəlir. Mənfi 3 ala bilər, üstə gəlir. Ev yoxdur, üstə gəlir. Mənfi 3, üstə gəlir mənfi 2, üstə gəlir mənfi 1,
üstə gəlinsin 0, üstə gəlinsin 1, üstə gəl 2, üstə gəl 3, üstə gəl 4, özü də daxildir, düzdür, yazdıq. İndi mənfi 4 ilə 4 gedər, mənfi 3 ilə 3 gedər, mənfi 2 ilə 2 gedər, mənfi 1 ilə 1 gedər və alınan nəticə 0. Belə oxuyun, burayı indikdikin ala biləcəyi qiymətlərin cəmi oldu 0. Bu da axırıncı sualımızın cavabı. İmtihanı olacaq hər kəsə uğurlar arzulayıram. İmtihan vermiş şagirdlərə də uğurlu nəticələr diləyirəm. Sağ olun.